Bu nə musiqidir? Saxlayın bunu. Saxla. Poçta komandir. iMix32 Pro Max bu dəqiq dünyanın mədəniyyət musiqisidir. Bu nəinki dünya, hətta galaktik mədəniyyətdir. Yaxşı. Bilirsiniz ki, planetimizin resursları artıq tükənir. Məsələ buna görə də biz yer kürəsinə gedirik. Onların resursları bizə lazımdır. Amma onları qorxutmamaq lazımdır. Elə məhz buna görə də onların içindən elçi seçəcəyik. Seçək komandir, siz mənə deyin, mən promptları qeyd edeyim. Yazırsan, xalq tərəfindən tanınan və ən əsası sevilən birisi olsun. Sahara oxuyamısan. Harada oxumusan sən? Sənin başın xarabdır. Mən axı sənə dedim, xalq tərəfindən sevilən birisi olsun. Hamıyla dalaşır bu adam. Olmaz bu, yığışdırın bunu. Komandir, deyirəm bəlkə bu olsun. Ay İbrahimix, mən deyirəm ki, biz onları qorxutmayaq, dostca yanaşaq. Sən mənə deyirsən ki, kütləvi qırğın vasitəsini dünyaya göndər. Niyə göndərim axı? Hamı tərəfindən tanınan, sevilən, hörmət edilən, sözünün kəsəri olan, amma ən əsası ali savadlı birisi lazımdır. Başda komandir, mən bildim kim eləmək lazımdır. Beləsinə aktyor demirlər. Bu aktyor deyil, yəni Mr. Ay qəşəng, bax bu əla variantdır, amması var. Bunun Mr. Bean'lə problemləri var. Biz bunu götürə bilmərik. Ona görə də çox təəssüf ki, biz bunu da ləğv etməli olacağıq. Başa düşdüm sizi komandir. Demək, bizə xalq içindən Hər kəs tərəfindən tanınan və sevilən, hazır cavab ali savadlı, və sözünün kəsəri olan biri lazımdır. Budur. Bunu istəyirdim. Axır ki biz bunu tapdıq. Sabah götürürsünüz elçimizi də. Gedirsiniz dünyaya və dünyalılarla ilk görüşü təşkil edirsiniz. Sizə inanıram. Çəkil. Özədə ki var. Dünəndən uşaqları göndərmişdim. Gedim görüm necədir vəziyyət. Bu nə səs küydü axı burada? Nə baş verir? Sumqayıtın gəncləridir finalda. Yad planetdən danışım hər halda. Yayımlanır ən baxımlı kanalda. Münsiflərim qiyməti yaxşı olsun. Sonra onların vəziyyəti yaxşı olsun. Bomba, bomba. Ay gəl çıx da, hardasan səhərdən? Nə qədər gözləyək səni? Avara eləmirsən, bizi də oturtmursan burada. Gəl də. Bomba, bomba. İzaha ehtiyac varsa çağırın, başa düşdüksə müzakirə edək. Anladıq. Kübra xanım. Çox gözəl, senarilər də yaxşıdır, çəkiliş də yaxşıdır. Mən bəyəndim. Səadət xanım, siz də fikrinizi bildirin daha sonra. Mən ümumiyyətlə həmişə gülümsəyən adamam, amma az gülən adamam. Aha, Hər iki süjetdə mənim dodağım qaçmadı. qaçmadı. Coşqun müəllim. Mənə elə gəlir ki, verilən tapşırığı və finala uyğun idi uşaqların çıxışı. Dəyərli pedaqoqumuz. Bu səfər aktyor oyunundan söhbət gedə bilməz. Çünki hamı maska taxmışdı. Nəyə baxırsan bax. Nəticədə əgər bu suala cavab olmursa, nə olsun? Bu nə olsuna cavab tapılmayanda demək orada iş yoxdur. Söhbət indi bu videodan getmir. Təbii ki, mən elə bildim ki, həqiqətdə də tapıldı və bunlar sevindilər və onu götürüb otuzduracaqlar, öz samolyotlarını aparacaqlar. Belə bir tamaşa da var idi, dadaşmalı əməliyyatı. Orada o yad planetlilər gəlirlər, siz niyə belə yaşayırsınız, suallar verirlər. Yəni bir fikir, bir məna var idi də. Hər şeydə, axı bunun nöqtəsi qoyulmalı idi. Çox sağ olun, təşəkkür edirik dəyərli fikirlərinizə görə.